Belə bir gözəl 2019-cu ilin həm Azərbaycan, həm İran bazarı üçün əlverişli olan Kareyka Mercedes Y300-ü. Maşın ön hissəsində heç bir zədəsi yoxdur avtomobilin, görürsünüz. Maşın Kareykadır, Amerikanka deyil. Maşın 2019-cu ildir. 58.500 dirhəm aksiyona daxil olur. Koreya gördüyünüz kimi Koreya istehsalıdır. Maşının sağ hissəsində heç bir zədəsi yoxdur. Arxa hissəsində maşının heç bir zədəsi yoxdur. Görünmədi bu burada, yox düşdü. Heç bir şey. Bura bir dənə payrovkalı qışı olacaq burada. Nəsə rəngində qaralma belə bir şey var. Gedək maşının sağ hissəsini sizin üçün göstərim. Sol hissəsi maşının. Belə bir dənə buferinə kəsimli qışı olacaq. Sol hissəsi maşının tərtəmizdir. Baxa bilərsiniz. Maşın yəni demək hazır maşındır da, yəni başqa heç bir şey. Maşında açarsı daxil olma, kör nöqtənin sensori, belə bir gözəl salonu maşının avtomobili mövcuddur. Elektron oturacaqların təmizlənməsi, memory paket, oturacaq isidilməsi, sol tərəfdən sağ tərəfə oturacağın idarə olunması, belə bir gözəl salonu, monitoru, lük mövcuddur, dəri oturacaqlar, mebel işləmələrinin interyeri, sükan elektron təmizlənməsi, sükanın qızdırılması mövcuddur. Kim istəsə bizlə əlaqə saxlasın. Maşının birini sizlər üçün göstərim. Maşının birini kim istəsə bizlə əlaqə saxlasın. İdeal bir qiymətə oynayaq, əldə də sizlər üçün göndərək.